Yenice açılmış AS Medical Özel Tibb Mərkəzi tam müasir avadanlıqlarla təchiz olunub. Artık xarici ölkələr üst tutmağa ehtiyacı olmayacaq. Amerika, Almanya, Japonya, Rusiya, Fransa istehsal olan tibb avadanlıqları ilə aşağıdakı keyfiyyətli xidmətləri təklif edir. Qanın ümumi, biokimyəvi, cinsi yolla ötürülən infeksiyaların laborator müayinəsi, bütün orqanların ultrasəs müayinəsi, rentgenoloji müayinə, ginekoloji xəstəliklərin müalicəsi, nevroloji və narkoloji xəstələrin müalicəsi, masaj, bütün bunlar AS Medical Özel Tibb Mərkəzində.